Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Xalq artisti Ənvər Həsənov vəfat edib. Bu barədə ali üzvləri məlumat verib. Qeyd edək ki, xalq artisti Ənvər Həsənov yanvarın 10-da saat 10:15-də halının pisləşməsi səbəbilə Xəzər Tibbi Mərkəzinin terapiya şöbəsinə hospitalizasiya olunub. Ona dəqiqləşdirilmiş anemiya diaqnozu təyin edilib və ilkin zəruri tibbi xidmət göstərilib. Reanimasiya şöbəsinə köçürülüb. Aparılan diaqnostik müayinələr nəticəsində işemik insult diaqnozu təyin olunub. Yanvarın 18-də vəziyyəti stabilləşən xalq artisti tibb müəssisəsinin nevrologiya şöbəsinə köçürülüb. Fevralın 3-də isə Xəzər Tibb Mərkəzində reabilitasiya mərkəzindən evə buraxılıb. Xalq artisti Ənvər Həsənov Bakının Xəzər rayonunun Buzovna qəsəbəsində ailə qəbirstanlığında dəfn olunacaq. Aktyorun qızı Aydən Həsənova məlumat verib. Onun sözlərinə görə aktyorla vida mərasimi evində olacaq. Aydən Həsənova vida və dəfn mərasimində medianın çəkiliş aparmamasını xahiş edir.